Salam hər kəsə. Mənim ilk podkastıma xoş gəlmisiniz. İlk podkastım olduğu üçün maraqlı və hər yaş qrupuna uyğun bir mövzu seçməyə çalışdım. Mövzum isə həyatın tarazlığıdır. İnsan var olduğu ilk gündən həyatının tarazlığını axtarır. Uşaqlar bir yandan dünyanı kəşf etmək, digər yandan təhlükəsizlik və doğmalıq üçün ailədən ayrılmaq istəmirlər. Burada onlar müstəqillik və təhlükəsizlik arasındakı tarazlıq qururlar. Bu tarazlığı kiçik bir uşaq belə qura bilirkən, daha böyüklər bəzən qurmaqda çətinlik çəkirlər. Çünki bəzi ailələr uşaqlarına müstəqillik tanımırlar. Belə bir vəziyyətdə insanlar həyatın necə olduğunu bilmədən müstəqillik axtarışına çıxırlar. Bundan sonra isə onlar öz təhlükəsizliklərini qoruya bilmirlər. Gördüyümüz kimi, ailələrin uşaqlarını qorumaq məqsədi ilə kör-kəranə getdiyi bir yol, bir insanın bütün həyatı tarazlığını pozur. Əgər bu mövzular haqqında araşdırmısınızsa, yəqin ki, Çin fəlsəfəsindən olan Yin və Yang haqqında bilirsiniz. Həmçinin sosial mediada vaxt keçirirsinizsə, yəqin ki, görmüsünüz. Mənim fikrimcə, tarazlığı ən yaxşı Yin-Yangla ifadə etmək olar. Bilmirəm, sizdə də bu hiss yaranırmı? Ancaq mən bu simvola baxdıqda dinamik bir harmoniya görürəm. Yin-Yang simvolu belə təsvir olunur. Dairənin içi iki əsas hissəyə, ağ-yang və qara-yin hissələrinə bölünür. Bu bölünmə S şəkilli əyri xətt vasitəsilə baş verir. Yin simvolun bir yarısını əhatə edir. Qaranlıq, dişi, passiv, soyuq, gecə və sakitlik. Yang simvolun digər yarısını təşkil edir. İşıq, erkək, aktiv, isti, gündüz və hərəkət. Qara hissənin içindəki ağ nöqtə. Qaranlığın ən dərin nöqtəsində bir damla işıq var. Bu, ən böyük pislikdə belə yaxşılıq olduğunu xarakterizə edir. Ağ hissənin içindəki qara nöqtə isə hər bir yaxşılıqda olan pisliyi göstərir. Yin və Yang ziddir. Lakin tərifsiz bir uyğunluqla bir-birlərini tamamlayırlar. Birinin varlığı digərinin varlığını mənalı edir. Doğrudan da düşünün, pislik olmasa yaxşılığın nə mənası? İstəyirəm mövzunu biraz dəyişək. Amma əslində biraz daha mövzunun içinə girək desəm daha doğru olar. Gəlin sizin xəyal dünyanıza doğru yola çıxaq. Biraz düşünün və öz komfort aləminizi xəyal edin. Bu gözəl bir yerdir. Siz öz şəffaf qutunuzun içindəsiniz. Hər şey görünür və heç bir risk yoxdur. Siz burada özünüzü balansda hiss edirsiniz. Hər bir şey sizin, məhz sizin nəzarətinizdədir. Lakin xahiş edirəm biraz o şəffaf divarlara diqqətli baxın. Nə görürsünüz? O divarlar sizi qoruyur, yoxsa həbs edir? Biz bəzən düşünürük ki, bu divarlar bizim hər bir şeyimizdir. Xeyr, onlar sadəcə qorxularımızdır. Biz bu qorxularla savaşmasaq, qutunun çölündəki milyardlarla fərqli kitabı necə oxuyacağıq? Bizim burada qalıb balansı qoruma istəyimiz əslində şəffaf divarlara yapışıb qalmaqdır. Amma həqiqət budur ki, həyat tarazlıq vəziyyətində deyil, hərəkətli qeyri-sabitlikdə gizlidir. Qutudan çıxdıqdan sonra yıxılmaqdan qorxursunuz? Bəs, əgər bir neçə dəfə yıxılmasanız, əgər o qutunun divarlarını sındırmaq üçün güc sərf etməsəniz, həqiqi harmoniyanın və həqiqi xoşbəxtliyin necə hiss olunduğunu hardan biləcəksiniz? Bu divarları qırmaq üçün bizə lazım olan böyük inqilablar deyil, kiçik, lakin güclü addımlar və əsas sizin inancınızdır. İlkin olaraq, həddən artıq düşünməyi dayandırın. Bilirəm, bu hər kəs üçün çətindir, lakin edə bilərsiniz. Məsələn, mən bir anda çox düşünməyə başlayanda, indiki sözlərlə desək, overthink etməyə başlayanda belə düşünürəm. Hazırda mənim nəzarətimdə olan, düzəldə biləcəyim nədir? Daha çox bu suala kökləndikdə stresim azalır. Çünki dünyanın sonu imiş kimi düşünməyi buraxıb, məntiqlə hərəkət etmiş oluram. İkinci olaraq, yıxılmaqdan qorxmayın.
Bir ideyanız uğursuz olsa belə, bir yerdə münasibət gərginləşsə belə, bu fəlakət deyil, bu dərsdir. Hər uğursuzluq sizin daha elastik olmağınız üçün bir məşqdir. Son olaraq mən belə düşünürəm ki, hər bir insanın sizə dediklərini dinləyin. Dinləyin dedikdə nəzərdə tutduğum əməl edin deyil. Demək istədiyim odur ki, insanların dedikləri barədə düşünün. Çünki bəzən sizin, bizim düşünə bilmədiklərimizi ən adi bir insan düşünür. Bilirəm, bu həmin saniyə insana doğru gəlmir. Düşünürük ki, bizim həyatımızla bağlı bir qərarı başqası bizə necə deyə bilər axı? Düzünü desək, mənə ətrafımdakı hər hansı bir insan bir şey deyəndə düşünürəm ki, o hardan bilir axı mənim həyatımı? Lakin sonra düşünəndə nə qədər doğru olduğunu görürəm. Bəli, lazımsız və səhv fikirlər deyənlər də olur. Lakin əsas odur ki, biz bu fikirlər dəryasından doğruları seçək. Amma yenə təkrar edirəm, səhv edə bilərik. Çünki bir düşünün, milyarlarla kitabın içindən hər bir kitabı bəyənə bilərik. Son olaraq sizə bir sual. Bəs siz bugün o şəffaf qutudan çıxmaq üçün ilk hansı kiçik qeyri-balans addım atacaqsınız? Dinlədiyiniz üçün çox təşəkkür edirəm. Əgər istədiyiniz bir podkast mövzusu olsa, yorumlar bölməsinə yaza bilərsiniz. Növbəti söhbətimizə qədər özünüzə yaxşı baxın və parlamaqdan qorxmayın.